Salam aleyküm əziz dostlar, hamını salamlayıram, mənim güzel xalqım. Allah hər birinizə can sağlığı versin. Hər birinizə xahiş edirəm. Yəni Viqar qardaşımızın böyük problemi var. Salam əziz xalqım. Analarım, bacılarım, qardaşlarım, çıxılmaz vəziyyətdə qalmışam. Dağınıq skleroz çıxıb, beynimdə şişlər çıxıb. Çox xahiş edirəm Allah xatirinə. İki dənə əsgər balamı böyüdürəm. Xəstə anam var, birinci qrup bəlil. Mənim özüm də birinci qrup bəlil oldum. Tapdım xəstəliyimdə, təzə həkimlər çıxartdı. Yəni şansım var, burada dondurmaq olmur xəstəliyi, iflic olur bütün bədənim geç-gedə. Yəni Almaniyada sənəd sünnətimi göndərmişəm, orada həkimlər deyib, gəl burada müalicəsi var. Sadəcə olaraq sənədlərimi zadı düzəltmişəm, sağ olsun dost, qardaş, köməkli yolunub da. Güclən gəzirəm, yəni pis olurlar, mən də pis oluram, çox xahiş edirəm Allah xatirinə. Yəni köməkli edib, imkan olan şəxslərdən, bacılardan, analardan, qardaşlardan xahiş edirəm, köməkli istəyirəm. Ya bu kağızlarda qardaşınız mı? Bütün yəni kağızlar da var dostlar. Mən aşağıda dostlar kartı qoyacağım. Xahiş edirəm hər birinizdən, yəni dəstək olaq. İnşallah kim dəstək olsa, yəni onu bilin ki, sizin bir 10 qəpiyinizə, sizin bir 1 manatınızə, sizin bir 20 qəpiyinizə, yəni bizə ölənə kimi duacı olaram. Vallahi çox ehtiyacım var, cavanam, iflic oluram. İnşallah bizim elə qardaşlarımız var ki, dəstək duranlar. Allah da sizə inşallah dəstək dursun dostlar. Xahiş edirəm hər birinizdən dəstək ola bizim qardaşımıza. Allah hər bizə can sağlığı versin.